yaxşı başa düşdüm. Yəni pis qəbul edirəm. Mən dilənçi zad deyirəm. Pulum var idi, inansan özüm üçün yaşayırdım da ora bura. Mənə nənəm gimnastika ilə məşğuldur. Bütün pullarımı verdim ona. Bu aylığın vaxtı gəldi çatdı. Başa düşdüm, pulum qutarıb. Mən də vızıva gedməliyəm. Tələsirəm. Yadımdan çıxıb benzin də vurmamışam. Mənə benzin verə bilərsən? Qardaş, əvvəllər skor maşını yol istirdi. İndi benzin. Amma belə istəsən bakda var da, sorub çıxardarsan. Bilmirə. Amma sən nə danışırsan? Bu şirin də durub bakdan benzin soracaq. Belə istəyirsən, elan verib başqası gəlib sorsun da. Elan verib başqası yox. Başa anar şlanqı mənə. Harda olacaq? Bagajda. Bagajdadır. Sən darıxma. Sən darıxma. Mən özüm götürürəm. Sən darıxma. Bu da şimdi. Bura gel ala. Ala sen ne diyorsun git benzin sor ha. Sen beni tanıysan ala. Sen şimdi tanıysan ala. Ala ben çöplü soku stekana suzu bitirem ala. Devam ala. Bana de bagajdan ne meyne neyi götür. Ala ben çöplü soku stekana suzu bitirem ala. Saçı bala bu. Bir benzin sor. Hay at ondan sen. Hay at ondan sen. Anın ölsün Aygılman. Anın ölsün. Bir de bu şirin maşında benzin vurmur da. Sen can olsun. Vızva gitmeliyim kalmışam yollarda. Bir de memur biznesim tutsaydı, 5-10 manat elime pul gelseydi, özüm öz canıma and içirəm ki, birinci elime pul gelen kimi tuvalete lampışka bağlayacağım. Adam ne kadar karanlıkta gedir gelip, yabır oldum da. Bir de maşında benzin vurmur, sen canın için. Maşında benzin vurmur, ay kardeşler. Mühim maşında ahirde benzin de bak görür, benim yanıma gelmez. Salam mələyküm gəlik. Belə üzündən baxıram yaxşı olan oxşuysan. Sən hardan bilsən mən yaxşı olanı? Atam bayağıdan 10 dənə maşına əl eləmişəm, heç kim saxlamayıb. Səni bir dənə əl eləyən kimi saxladım. Ondan bildim ki yaxşı oğlansan. Sağ ol, saxladım. Qardaşım, oğlanlığa görə saxlamamışam. Benzinin qutarır, ona görə saxlamışam. Benzinin qutarır? Ara gəl gəl ara burdan ha. Burada benzin işə mən baxıram. Gəl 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 ara. Benzin. Mənəm burada benzin işinə baxıram. Benzinin qutarır. Pay at ondan sen, pay at ondan. Bir de benzin vurmayayım maşın neyi? Bir de özüme biznes kursaydım, kurmuştum da. Gül kimi kurmuştum da, gittim özüme kanalizasiya çeken maşın aldım. Ben hardan bileyim ki onun şlankı partlayacak. Zamanın da yanında bir abur oldum, işim de zayi oldu. Vuzva giden bilem ya kardeş. Ama ben ne baksa tutuzduracağım. Kılı! Ne de o? Gel kardeşim tutuzdurun. Otu. Bu ne lan? Bu nedir? Şirin be benzin. Ara qaqaşı saxladığım dedim benzin ver. He. Dedi benzin verə bilmərəm. Belə ürəyimiz hara sir aparım sizi. Doğrudan. Otur. Mehbu be bunun qabağını şotumurum. Ara qabağda qoyunlar var. Doğrudan. Qardaş sür. Sür qardaş. Muğayət o. Biye. Dedim sizi aparım. Bileti biz var edəllə. Biz burada da abi. Bir maat diye bir de ver, özüne bir de zorab aldı. Bana bir maatım var, sen de laf ver. Lan sen, sen uzbatundan da ben öldüm. Biz gelende bagajda nöhün geldik. Ara nebim, ben dedim bizi de apar. Ne? Bagajda koyun aparırdı da. Koyunlar keçirdi kabağa, biz de attı dala da. Neyini yedin? Biz nöhün koyunların yerinde geldik ki. Ara ne bileyim. Bizim kabağda oturardık da. Benim elem ben. İnteres adam sen. Belə oldu, ben neyini yedin? Belə oldu. Ne bakayım, bizi çağırıblar vızva. Bu xəstə hanı. Hem gelerim. Həkim gelim kardeş, xəstə hanı. Ala ne bileyim, ben ne bileyim hastane. Gelir yesi. Heh. Hastane. Özüm hasta adamım, ciz adamım ben. Verdiği suala bak. Ya. Bu de. Gel gel, hasta geldi. Selam aleyküm. Selam, selam aleyküm. Ne tersiz? Hasta mı? He, laf yap. Allah canı sağ olsun. Sağ olsun. Buyur eyleş. Kardeş, Harun ağrıyor. Nedir problemin? Derdin nedir? Medinen uzman kılman hoca senin kulluğundadır. Buyur. Demeli, ben sözün hastasıyım. Meyxananın hastasıyım. Sənətin xəstəsiyəm. Ha, Allah şəfa versin. Sən Allah, Allah şəfa. Duyar o. Qulubu. Kim? Ala bu Rüfət nasosudur. Rüfət nasos, Rüfət nasosunu deyən, deyən. Rüfət nasos nasıdır bu Pərviz bülbülə? Ala yox, hey, Samirə yoxdur. Samirə ilə duet oxuyan. Samirə ilə duet oxuyan. Ağamızdə. Ala yox, ana ağamızdə. Bu Samirə ilə kim? Deyən, bu hansı? Rüfət. Sən hansı Rüfətsən, qardaşım? Mehman Əhməd Rüfət. Ha necə hansı Rüfət? Nasosun Rüfətdir. Ala hadi nasosun. Nasosun Rüfət. Bildim qardaşı tanıdım hə. İndi mənim qardaşım bu bayram ərəfəsidir. Sən bizi nöhün çağırmışsan nə olub? Nə dağsan var, niyə çağırmışsan? Mən açığı bayram günündür ürəyim sıxıldı. Biz də yəni bayrama necə başladın? Yeni ilə necə başladın? Axırazanda belə. Elə də gələcəksən. Düz çağırmışam sizi ki,
Yani biraz deyim gülüm size, bağlayayım sizi. Yani yola sana çıkıp gelersin. Kafiye zat tutmuşsan. Kafiye var lezzetlisin. Sen bizden meyhana demek istersen. Al polun içi bizden. Ala sen hekimle meyhana demek istersen. Ala sen hekimle bir ne mala bir şikayetin olsun. Ay sen bol. Böreğim ağrıyor, ne mala üreğim ağrıyor. Hekimle? Hekimle böyle söhbet. Kimde hekim? Mehmet gel uzman kılman olsa burada bir deyim. Yaxşı, ben böreğim ağrıyor. Resep yaz. Böreğim ağrıyor. Böreğin ağrıyor? Böreğim ağrıyor. Ondan sonra meyhana diyecek. Meyhana diyecek. Biz onu ben diyeceğim. Kafiyem var. Kafiye. Kulak as, sincasa ya yokundu. Aa sincasa, ben sincasa otursuz da diyorum, ben meyhana diyorum. Görmeye ne? Alakalı diye. Iğdır'da meyhana diyende sen haradaydın. Sen haradaydın mı? Koy sincasa atır çalan çağırıp, hayır şimdi. Çağır ya. Ne olur, diyen, diyen. Bir de bir. Bağışta, sen gözlettim yağışta. Bağışta yüreğim bağışta. Seni gözlettim yağışta. Bağışta yüreğim bağışta. Sen gözlettim yağışta. Bağışta yüreğim bağışta. Sen gözlettim yağışta. Sizle bir gün değişerim. Birbirimize ilişerim. Bugün sizinle değişerim. Birbirimize ilişerim. Demiştim yayda görüşerim. Ama görüştü bu kışta. Bağışta kılmam bağışta. Sen gözlettim yağışta. Bağışta şirin kuş bağışta. Sen gözlettim yağışta. Kaçma ya Rıfet. Hadi şirin kuş. Mene karşı saçtın dilen bağışta. Sarar bir kalıyorum seni yağışta. Dere değil ala şirin kuş bu. Bağışta gözelim bağışta. Nedir ala bu mene bağışta. Üzül işte menden dinen ala. Mene değil şirin kuş bağışta. Hadi ya, yakın ne de he. Gör bak meyhana bile gelin. Mehman bile götür. Davay gülü. Bui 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 ma bak. Bui oa bak. Sevmen ne diyeyim yağışta. Ben seni göndermiştim aşkhanada. Sen ne geldin kadakla. Gördüm gelir uzaktan. Biiiip baktım oha. Bağışta yüreğim bağışta. Seni gözlettim kamışlıkta. Bağışta yüreğim bağışta. Seni gözlettim kamışlıkta. Bağışta bir de. Gördün mü? Seni gözlettim kamışlıkta. Sen cemahını pozursan. Sen cemahını pozursan. Yavaş yavaş yolu bazırsan. Giydirme resep yazırsan. Sefsüz resep yazırsan. Kattın katma karışta. Kattın katma karışta. Bağışta aşkım bağışta. Sen gözlettim yağışta. Bağışta ömrüm bağışta. Sen gözlettim yağışta. Medi memime ma bak. Oha gidendeysen ma bak. Ma baktınsa oha bak. Bıyın nühün. Oha göre nühün. Beni karşı saçlığından bağışla. Bir kariyerim senin benli yakışta. Dinlen kılı ona bana dizim bağışla. Sarırsan beynim sorun isim bana bağışla. Bıy ay kılı. Bıy bağışla. Yeni yıl gelir bala düşmüş iyi haldan hala. Sen ondan kalmazsan dala. Sen ondan kalmazsan dala. Vurulmuşam ilk bakışta. Sen vuruldum ilk bakışta. Bağışta aşkım bağışta. Sen gözlettim yağışta. Bağışta şirin kuş bağışta. Sen gözlettim yağışta. Bir gel bağladın. Oğlum ben başka değilim. Abiden saklayayım ha, alabiden saklayayım ne çiçeği. Mahnım vardı öyle düzek. Bu çetindi de başka bir de kafiye. Ben bir de kafiye atsam diyebilirsen. Menzu patiska ile ineği dönmüşem. Dine, mehman bir de zahmet olmuş. Dine. Gelin. Diyebilirsin bu. Orada sokmaya işin kuş Ben bu son zengimde demiştim şimdi o baktı. Şeyde inusutta. Gidin. Menzu patiska ile ineği dönmüşem. Menzu patiska ile ineği dönmüşem. Sesim ben oldum. Sesim ineği dönmüşem. Bunlar da
talimi məhv eləyiblər Arzumu isteyimi məhv eləyiblər İki dənə böyreğimi məhv eləyiblər Bu cür nə yüz doktoru tək döymeyeceğim Bu cür nə yüz doktoru tək döymeyeceğim Mən Zubatiska ilə ninəy döymüşəm Mən Zubatiska ilə ninəy döymüşəm Ya, Aa, mən özüm öz hörmətimlə böyümüşəm Mən özüm öz hörmətimlə böyümüşəm Mən nə dedim özün gedib gəlmişsən O dedin də Dedim onu O verdim sən də Gəlmirəm də mən böyük hala gəlmirəm Məclis meydanda ucalmışam mən Yaşım uşaq keçib qozalmışam mən Dedilər mən tabde olmuşam mən Döymüşəm dedimsə demək döymüşəm Döymüşəm dedimsə demək döymüşəm Mən Zubatiska ilə ninəy döymüşəm Mən nə dedim özün gedib gəlmişsən Qulaqlar bu sənadı O düdün nə bir ağları? Qalı yapma heçsə gəlmişəm Gəlmişəm işim belənin. Adi bağlamısınız da, busuz da, busuz. Bizim ev bağladın sən görə. Bağladım sizi. Bu bağlamaq halal olsun. Sən ki həkimlə şoferi bağladın ha. Sən böyük adamsan. İstəsən çağırım bir də makler çağırım o da bağla. Bağladı ya, sən sal ha, nə bağladım ala. Sən şirinə heç vaxt bağlaya bilməzsən. Sən şirinə ancaq borca görə suyunu bağlaya bilərsən. Şirinə ancaq hörmət eləyib onun kreditini bağlaya bilərsən. Bu nə dərs? Sən pallibom belə deyim sən lap belə deyim şirinə evləndirib başını bağlaya bilərsən. Mən bu dəqiqə səni bağlayım sən də bağla. Kim ala? Qara qıl ala. Bək bağla. Sən, sən. O, o. Bir dəqiqə deyə. Bundan sonra gedə orada burada dinlən ki Mən Şirin Rüfət Nasosunu bağladı. Bəli. Səlamət, bu da mikrofonun. Rüfət, bağışla da, üzr hesab elə. Nə biliyorum? Bağışla. Getdi. Allah bağışlasın, ne biliyorum? Sen gelip bir özünden diyen de beş de bizden diyersen. Bunu bağışla da sen canım. Bağışla. Mən ora bura gedirəm, reski buduram, çıxadıram, dəmir dümür. Narahat dağ mənə. Özə mən sənə dedim ki, bu mamanın xına yaxçısı paltarıdır. Bundan bir dənə mənə kostüm düzəl. Bu nə dələ yekə? Yox, düz əynivədir. Heç yekə zad deyil. Ola dolamışam məni. Görmürsən bu sallanır. Bu nə dələ? Belə kostüm ola. Düz əynivədir. Özüm belə böyük tikmişəm ki, gələn ildə geyəsən də. Nə? Gələn il? Hala sən nə danışsan ola? Mən bugündən sabaha cumanım yoxdur. Ala mən metro kartına 30 qəpikdən çox pul qoymuram ki. Deyirəm birdən minərəm metroya gedərəm qayıtmaram. Aha evdən mənə zəng elə Şirin. Axşam evə gələndə sənə nə bişirək? Dedim ala mama heç də bişirmə. Qoy gəlim evə sonra bişirərsən. Bəlkə axşama kimi kimisən vurdum, getdim içəri. Uşaqdadam. Nə ola be hisslənmə. Hə nə hisslənmə ala? Atdan mama onu qalın jiketlərindən zaddan geyərsən, kip olar da. Ala sən çaşmısan. Mama jiketini giyincəm mən əlimə. Nə danışsan ala sən? Ay Şirin, mamavın Nədə o xına yaxdı paltarından kostüm tikdirə bilərsən, onun jiketini geyə bilməzsən? Ayo, sən o şey vurulmalısın. Yo, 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 sən bu sözdən sonra vurulmalısın. Ged halallaş. Ged yaxınlarımla, qohumlarımla, dostlarımla halallaş. Mən bildiyimə görə sənə Rusiyada qohumlarım var. Ged olanla halallaş. Ged, ged əybi yox, 4-5 ilə gələrsən. Gələndən sonra vuraram sən. Ged halallaş olalım. Nə danışırlar bu çaşıb ala? Davaya gəl, üçünlə məşğul ala. Atdan deyim, aman şan jiketini giyinərsən. Mama şan jiketini ye, küp ola. Mən bu, mən gicəm, mən xəstəyəm ala, mən alladır ala. Ha, mənə qarşı çaşma. Çaşma mənə qarşı. Davay ala, vaxtın gedir ucay. 4-5 il vaxtım var. Ged orada halallaş qayıt gəl, ondan sonra vurum. Gicə. Ay Şiri, ay Şiri sən hardasən bir yaqdan? Ala, harda onu dəmir etdi. Ala, ölmüşəm, ölmüşəm, mənə yerdən götür. Nə olub ala, sənə nə oldu ala? Şirin, o sevdiyimdə nə olub? Elə bir ginən ki Şirin. Cibimdən day varmı yoxmu hamısını çıxarmışam. 10 deyə qazanmışam, gecə ilə tülk aparım. Bax bu vəziyyətdir. Qazlarımı tülk aparım. Hala söz misəli deyirəm, söz misəli deyirəm o. Hala nə olur bax. O səhə başlarım da. Şirin bilsən bax, elə bir girən ki 3 saat yolun qırağında avtobus gözləmişəm. Avtobus gəlib diyanıb, hamı minib, mən minəndə qapı bağlanıb başım qalıb qapının arasında. Bax bu dəqiqə elənsiyi boğuluram Ayşe. Hala bildim. Neyi bildin? Telefonumun knopkası basırıb, kontrolların gedib. Hala yox, bax bu dərzi burdadır, bunun yanında danışamayacaq, başıma iş gəlib. Gəlidə isə qıramda danışam. Hala problem və həll edeyim. Şirin, ölmüşəm. Qılmana bax, qılmana bax, yetimçə doktor olmadı. Şirində paniyatqaya bax, söz yazdı şair olmadı.
Abi sözümü de görün, ne olub da la da ya. Gətirmişsən oradan bura məni. Oradan üstümədin sözü deyil. Şirin, mən o dərzin yanında səhə istat gəlmərəm. O dərzi özü biraz ağızdan fəri döyür. O eşitsə gedib oradan burada hamıya deyəcək. Yaxşı dərzi olsa elə öz ağzını tikər də o. Hala yaxşı da sözümünlə də. De görün ne olub da. Şirin, qoy səhə danışam. Şirin, axşam oturmuşam öydə. Ceyran peçin bak böğründə böyle özüm için tum çıtlayıram. Mehbarə de oturup divan böğründə divan qırağına qarışqa dərmanı səpir. Mən de televizorda masum kırmızı görün sarı sarı bu kimin yarı. Sən da? Ara ne sən da? Dilen Mustafa da sözümü dükkar da. Sözümü Mustafa'sın dilen de. Sandal. Ne? Hansı Mustafa? Ben masum kırmızı gülden dağıcım. Ara dilen Mustafa da mıs mıs diyen Mustafa sözümü dine. Bildim sözümün canın. Şirin. Neyse, sarı sarı, kimi o yerine götüreyim. Bir de gördüm Şirin, benim telefonuma nemle uzunluğunda zeng gelir. Uzun zeng? Uzun. Haricde. Nömre. Nömre. Şirin, dedim bey, yakin iki tane hasta birden yılır. Birden yılır. Dedim, açım görüm ne deyir de Şirin. Bir de böyle, bir de gördüm Şirin. Bir de kız. Kız. Görüntülü yıkıldı. Bak sana, görüntülü. Dedim, mehbana görse öğüm yıkıldı. Ha, Şirin, telefonu götürerem, kaçıp girerim hamama. Hamama. Kız Şirin, ben ne dedi, ne demedi Şirin. Bir de onda ayıldım ki, oturmuşam vannada, yunun içinde. Van. Mehbara da yun koymuş vannanın içine. Neden sen? Oturmuşam Şirin, mığla görüntülü söhbet edildi. Vannada. Şirin, beni sen tanımırmışsan. Ben ne oyunlardan çıkmışam. Ben neler eylemişem Şirin. Biyabır olarak. Biyabır ne dedi Şirin, bir de ayıldım ki, işçi vannada soğuk terk edir menden. Alakalı. Mehbara da kapıyı döyür ki, tez hele kapıyı aç. Ala kılı evimiz yıkılır. Her öldür diyen kurdu durumda. Ala bu küş de ala. Ala yaxşı kılı ye biraz ayıq ol ala. Şirin. Ya bu sılı. Bu kız mənim ne ter danıştısa görüntülü. Mən de allanmış ama palımın paltarımın hamısını çıkarmışam mənim. Ya da ala kılı. Ya bu sılı kılı Şirin. Ya bu sılı. Senden gözden bak. İndi mənim deyir ki sen bu video ya yükleyeceğim bu zada. Araba. Ne, telefonu ne yükleyirler indi pul geldi. TikTok'a. Ala TikTok'a. TikTok. Ya da ki mənim 15 bin manat gecəyle verirsen bunu vermeyeceğim. Sen biz onu gördün özün. Bir yabırçılık eşi. Bir yabırçılık eşi. Ala duyan ala kılı sen neyiniz? Ne olur ölmüşsün. Ama sen de bezdirmişsin. Cah bir gün geldiysen ki Kamil Zeynallı'ya nesil demişim. Şekilimi story'da paylaşıb. Ne bana hastaya baksın əvəzinə qazlı su vurmuşam. Kutar da bəstələ də. Ne olur ki Ayşirin. Adamın adama işi düşer de. Ve mən yazıq dövrəm. Nara yaxçıya qalır. Buyur ne olur. Az olub mən sən qayğıva qalmışam. Sən qulluğa durmuşam. Qohumu getmişdim bübüğün əri. Deyirdin səs tellərində problem var. Gönlə geçen əməliyyat elədim. Ne? Gördüm bana kişinin bir yavru eləmişsən. Kişinin ses tellerine çalışıp Hindistan'ın ses tellerine koymuşsan. Kişi hara gedir, kullu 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 kullu. Bir yavru olup alayı, yaxşı danışan biri kişiye. Yaxşı da Şirin, yaxşı da yeke oğlan sani. Bəs de, Şirin, bak bir tane bunu elə, sən canusun, sən xəzələtindən çıxaram. Bak evde geçen bir tane 3 kilolu banki ile bir moruk kompotum var. Moruk kompotum. Sən canusun, açaram, nuşsanlık edersen. Evde geçen 7 yaşında lal ördeğim var. Keserem sen için kebap ediyorum. Valla yeri gel lan bana eve kalanda. Çar gaz getirirsen kesirsen. Ne valla lal ördeği kesirsen. Kutar ala bəs ala. Bir normal otaq ye içi ala. Özü mən sonradan bilmişim ki onlar öz əzəliyle ölüblər. Ha mən sen sənin için ne valla hindi düşü kesmişsin. Böyle şey Şirin ne deyirsən bana? Bildim bildim. Bunların indi yeri yok. Öyle heyvanlar kesirsin. Bunların indi yeri yoktu Şirin. Ala yaxsı ala yeri yok. Mən indi verilişlere çıkmaya başlamışam. İndi ölkədə uzman kimi tanınmağa başlamışam. Mamaça kimi tanınmağa başlamışam. Böyle. Buyur, sen... Mən istəyirəm ki mənim yaxşı əməliyyatlarım çıxsın. Mənim yaxşı YouTube'da videolarım çıxsın. Da mənim belə pis videolarım çıxmasın. Qılı, biz sən bu dəqiqə efirlərdə olmasan da, partlatmalısan da. Yoxsa bu qışın oğlan çağında sənə lazımdır. Ətcabala videoların yaysın. Yox, lazım biz də gedək sənin badova bir yavr ola. Mənə lazım deyil. Lazım belə lazım, biz ayıq oldu da. Şirin, sən canım sən mənə kömək elə. Mənim o evdə svarçı qaynım var ha. O bilsə ki mənim başıma belənçi iş gəlib. Mənim şalvarımın remindən svarkalayacaq traktorun lülkasına sürəcək dükəndir. Bir dəqiqə mənə bax. Sənin qardaşın ölüb be ya. Sən bilmirsən mən ömrü boyu söhbətləri açıp bağlamışam, açıp bağlamışam, sarvat eləmişəm. Bilirəm. Ver onu məsəl mənə. Deyə gəl. At mənə. Sağ ol Ayşin. Deyə baba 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 götür. At mənə. Baba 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 baba. Sağ ol Ayşin. Sağ ol. Çox sağ ol. Mən 2 dəqiqəyə həll edirəm gəlirəm. Çox sağ ol. Çox sağ ol. Beh beh beh. Deyirəm ki ay Allah. Nə yaxşı Şirin mənim dostum imiş. Mən bir də bu məsələm həll olunsun ha. Day mən bundan sonra pulsuz xəstələri qoyub pullu xəstələrin yanına qaçmayacaq. Söz verirəm. Mən bir daha bu məsələm həll olunsun ha. Xəstəyə qan lazımdır adı ilə qan yığıb xəstəyə o qanı təzədən pulla satmayacaq. Ay Allah, mən bu məsələm düzəlsin ha. Yanıma gələn xəstələrə yalandan firma dərmanını satmayacaq. Bir daha bu mənim məsələm həll olunsun ha. Xəstə sağalıb amma bir həftə yalandan orada saxlayıb otaq pulu ondan almayacaq. Söz verirəm. Qılıç gözün aydın. Sağ ol Şirin. Danıştım. Etin.
Efendim, danıştım. Çok sağ ol. 15 minə razılaşdıq. Deyir hələ bax günü bu gün. 15 min gətirin verin. 100 olar silin. Niyə? 15 min. Niyə 15 min? Əcəb şikəs soldurmayalı 15 min dedik. Şirin, mən elə 10 özü ilə 10 minə razılaşmışdım da. Özə bir həftəyə. Yox, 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 vaxt getdikcə qalxır pul. Şirin, heç nə demirəm. Səni görüm elə bir hala düşəsən ki, sən üçün qan yığım, sən o qanı pulla satım. Bu nədir? Sən öləsən, sən öldürəcəm. Sən öləsən. Gəl, gəl, bunu yaxşılığı da alana, özün bilərsən. Yan bir dəqiqə. Mən mığı yığıram, mığı əziyyət çəkirəm, nə olsun? Bir mihbara yığırıq. Özün həll edərsən. Hə, mihbara. YouTube-da məni gördün? Mən görürəm, mən də Nətər xalımdan tanıdın? Gəlləm, gəlləm evə evdə danışaq. Əzəb şikəs oldu. Əzəb səni gəlin olasan, ay. Səni gəlin olasan. Ala qılı, mən burada bir saat adam gözləyirəm, alayı. Ala, mən doğulanda 6 aylık doğulmuşam ki, heç anama izzet verməyin. Anam məni gözləməsin, gəl qalı da. Ay yazık. Ala gelim seni birlikteyle deşeyim. Yox, mın deyəsən deşiyi var, hardansa. Belə təzyiq olar. Bir dəfə ölçürəm çıxır 350-in 650-yə. Təzdən ölçürəm çıxır 5-in 7-yə. Bunun deşiyi var, 100%. Yox, beləncə təzyiq olar. Bu düz ölçmür. Deyən görüm. Mənim dərdim nədir? Mənə nə olub? Mənim bu təzyiqim nə ön beləncik də? Deyən görüm, ürəyim. Deyən, bu ürək sağ deyidi, sol deyidi. Deyən, mən salamı hansı əlimlə verirəm? Sağ əlimlə verirəm, ürək... Salam, pandemiya çıxandan bir salam verə bilirəm ki, kiməsə əllə, biləm ki, hansı istiqamət üzrədir mənim ürəyim. Hay, atılmasın, mənim ürəyim nə oldu? Ha, deyən. Burada, burada, burada olacaq ürək, deyəm. Hə, döyülür, döyülür. Ay, yox, bu qarında ürək olar, ay qardaş. Qarında ürək olmur, axı. Bu döyünən nədir? Bu, hə, səhər doğa yemişəm, odur, hə. Lıq, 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 içəridə fırlanır. Deyəm, yaxşı, mənim ürəyim haradadır, ay qardaş, deyəm. Deyəm, bu... Qılıyım? Bu, bir yandan... Ben... Bım, mən... Ala, nə axtarsan sən? Mən... Ala, nə inir, ala bu? Şirin... Nə olub, ala, nə axtarsan? Ala, inan sən ki, səhərdən oturmuşam, ürəyimin yerini axtaram. Tapam mirəm Şirini, tapam mirəm. Ürəyimin yerini? Hə. Ala, ürəyin evdət də. Kim? Necə yəni ürəyin evdədir? Ala, mehbarən demirsən? Mehbarən mənim ürəyimdir. Bu, mən dedik ki, sözə baxın. Mehbarən mənim dalağımdır, dalağım. Hara getdim, sancır mən. Ala, qılı, sən zaba gecədən səhərə kimi WhatsApp-a səs atırsan. Səs də açılmırdı, görüm nə olub da? Bir sən nə hal üçünlə gəlmişəm? Şirin, önləmə, Şirin, önləmə, özümdə döyləm məni. Bir sən nə hal deyəm? Təzyiqim çıxıb ey kəllə çarxa. Ala, nə olub da, bir dinən də? Dünənləri mənim xalam gəlib bizə qonaq, bu Aşqabadda yaşayan xalam. Ha, o xalam, hə, hə, hə. Yaxçı xalam. Məsmə, məsmə. Məsmə, hə. Gəlib bizə, Şirin, gördüm gecə saat neçə, gördüm böyük bir də həsir sunka. Həsir, açdım mı bu ey? İki litri butulkada giləmərzəli ayran. Döktüm bunu, çəkdim başıma. Sən canın çək. Şirin sunka belə elədim. Gördüm bu, canım çəksin, zamış qatı. Zamış qatı. Götürdüm bunu da yedim. Şirin bir yerə belə gördüm bu, dolma. Dolma da yedim. Dalınca gördüm bu, balıq. Eşək balıq qızarım, çəkim balığı. Götürdüm o da yedim. Dalınca Şirin gördüm bu, noxtlu piraşki. Götürdüm o noxtlu piraşkiyi yedim. O da yedim. Şirin, mən nə olduysa noxtlu piraşkidən sonra oldu. Sən canım çox. Bu balayı mizdirən camış kimi hamısını basıb yemirsən ki, ala. Şirin, ilan vuran yatdı, mən yatmadım. Yaxşı, ala. Sən canım üçün Şirin, mən nədir? Öydəkləri qoymamışam yatmağa. Ay, çöl donuzu, partlayarsan da dayda. O qədər şey gəllə. İndi partlamaya düşmüşəm də Şirin, ölürəm. Sən partlamaya düşmüşsən. Təzyiqin bil sən nə qarır Şirin. Cüy, ala çoxdur da. Cüy çoxdur. Cüy çoxdur. Cüyün cüyün. İndi ölürəm. Nə bir də yaxşı həkim tap, nə olar? Nə yapar həkimə, nə bir yoxlatdır? Analiz verim, canım səhidsin, qan verim. O birisindən, bu birisindən. Karokada. Yaxşı. Mən kömək eləyəm, mən kömək eləyəm. Yox, sən ayrı vaxt deyirsən ki, nəyim mala, mən efirlərə çıxar, mənim belə tanışım var, tonuşum var, mən yaxşı həkiməm, nəyim mala, bu Cahid Şahbazovdan mənim nəyim əsildi. Bəli. Bula hamısın sən deyirsən. Mən demişəm, Şirin, mən demişəm. Bula hamısın sən mənə deyirsən. Şirin, mən həkimə, mən həkimə, yalandan orada burada uzman qılman hoca topbaşı, uzman qılman hoca nə bilim nə. Ala, yaxşı, ala. Şirin, şül olsun. Iğdır belə gəldi.
Zonguldak belə geç. Kül olsun, nəyə kimi həkimin başına. Kül olsun. Kül olsun. Kül olsun. Olsun. Sən canı olsun. Mən yaxşı həkim olsaydım, diplom alardım da. Mən yaxşı həkim olsaydım, oxuyardım da. Mən ıqdırdım bir sən nə işləmişəm. Bu qapının ağzında dururdum şeydə, bu klinikada. Hmm. Satana dedim ki, ay qardaş, əvə baxıl giyin, yazıq giyinirdi. Ged kasiyə 50 baht ödə, ödəyirdi. Nə bilim, ged rencinə 100 baht ver. Amma mənim işim elə bu olub. Həkim mənim aşirim mən. Şirin, indi canım səhətisi, mən bu dəqiqə pikap müayənə lazımdır. Pikap. Pikap yox, o çekap. Pikap ne daha? Yani o çekaptı yoksa pikaptı. Ama çekap. Bildim, ben öyle o diye bilseydim, öyle diploma alardım be. Benim diplomam FET'te kaldı, iyi bak. Bu ne? Diplom aldım. Sana bir tane sözüm. Nedir o? Bir tane tanış hekim var. Beli. Çok yakış hekim. Eyla, gidelim. Bana kardeş, hekimliğden kabak yakışı dostu. Hekimliğden kabak yakışı atadı. Hekimliğden kabak yakışı kardeşti. Bak hekimliğden kabak... Bildim, bildim, o bildim. Bu yakışı hekim atan olacak. Bu çalışış yakışı hekim olsun daha. Doğrudan. Özür, ben bunun yakışı hekim olmağını haradan bilim? Haradan bilsin ki? Ben bu bir iki defa söhbətlerde... Reski mənim gizlim vurublar. Bəli. Başa düşdüm. Bəli. Dedim işte bunun yanına. Bəli. Saldı mənim köpüğü divanlıya. Bəli. Hava bırakan yerimi tapdı. Yamadı məni. İki dəqiqə içində. Doğrudan. Fıs sudan böyle çıxırdı. Şirin. Ondan sonra bildim. Bu harada oturur? Bu klinikası haradadır Şirin? Burada bir tane sutura material var. Hı. Onun içinde bir tane balaca stol koyur. Orada. Doğrudan. Kasını orada kabul ediyor. Bu. Süreyim masayla ne öyle oturur ki? Ama bu kılıp hakimliğinden başka biznesden meşgul. Ne biznes? Bu şişe kesen satır. Şişe kesen satır. Ela, ela. O vaxtı vurdular ki kardeş bur bak ya. Tutar özlerini. Ela. Özler mene bak. Ne yok? İnsaflı hakim diye. Bu ne? Geysen yanına. Bu rengeniz de fulalımır. Sen deyin soyun. Soyunuysan bakır deyin avarını yok. Doğru mu sen? Bir dakika içinde. Bir yok. Sen canım ne güzel. Gel gide göreceğiz. Şimdi ben soyunabilmeler Mehmet abi. Kulak asın. Ağlın yaya gitmesin. Bir diğer futbol kartı tartan kimi elimden var hamısı çıkıyor. Bakmalı tut. Kış diye attım sen de gideceksin. Bunu bakmalı tut. Dur getir. Şirin dur getir. Gelen bir tane bakar. Hekim. He. Ana diyen neyin sen ha? Salam meleküm. Salam meleküm. Salam atılırdı. Yaxşıdır. Gəlmə yola. Gəlin, gəlin. Keçəyisən. Apur, ara buradan yox qapıdan. Gəlin oradan. Keç gəlin. Qapı ilə gəlin, buradan yox. Bi, bi, bi. Hə, oraya ilə gəlin, oradan gələrlər. Gəl da, keç da, gəl da. Salam meleküm. Salam, salam qardaş, nə təyirsən? Nə var nə? Vəziyyətin yadır. Nə qarşı, nə dəyirsən? Ala gel. Hoş gelmişsin. Bu ne hoş gelmişsin. Ne olur? Ama sen normal bir klinikada işliyordun bana sonra seçtin bu şekesen biznesine. He. Şimdi bu ne dala? Koy diyeyim de benim başıma. Benim başıma bir iş gelip ki. Ben o özel klinikada işleyende benim yanıma bir hasta geldi. Hanım. Geldi dedi ki beni kan götürmeye lazımdı. Dedim hansı grupa lazımdı dedi iki müsbət. Ben de el oldu ki kanları nəsə karıştırdım birbirine. İki müsbətin əvəzi iki mənfini vurdum buna. Hey başıma iş gəlir, iş gəlir. Mənə dalma qulağa. Bunun halı pisləşdi. Neyse bunun halı pisləşəndən sonra qohum əqrəbəsi yığışlar gəldilər məndən şikayət elədilər. Bəli həkimə baş həkimə. Şikayet elədilər və məni xəstəxanada qovdular. Qovdular. Ondan sonra bu dediyim bizneslər hamısını itirdim. Oldum müflüs. Bəli. Danışırdım ha sənə. Bəli. Bəli buydu da. İndi mənim məsələm heç indi. Mənim məsələm də oldu keçdi. Deyin görüm siz nəyə görə gəlmisiniz bura? Hə, bu deyim də. Yaxın adamımdır. Oturum danışım həkimə. Hə, vedrəni çevir otur. Neyi? Vedrəni. Hə. Bizim vedrən üstündə. Vedrən üstündə otur. Hə, sən vedrənin üstündə otur, danış. Yox, yox, elə belə belə danışaram. Hə, danış. Mən özüm ali savadlı həkiməm. Mən də uzmanam. Hə. Birincilərdənəm. Bəli, uzman Qılman hoca danadiş. Danadiş. Bəli, bəli, bəli. Onlar mən dərdimi deyim. De, buyur. Həkimə gəlmişsən. Bəli. Elə bir ki məndə bu axır vaxtlar bilmirəm mən nə olum. Bu dilimdə deyəm avad. Baxım, hə. Bildim. Bildim. Keç bir yana. Havada da mı? Keç bir yana görürüm. Keç. Bax, dilimi çıxar mənə bir baxın. İndi sənin dilimi geçen yoduna kletka eləyəcəm. Neyle? Yoduna kletka. Mınla? Bəli. Yo, bildim. Sən məni düz başa düşmədin. Bax, qulaq mənə sən deyim. Mən bu lapatqamın altında ba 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 ba. Bildim. Bəli. Onu da bildim. Əynimi soyun. Bəli. Əynimi soyun. Belimi sənin geçen yoduna kletka eləyəcəm. Yo, qulaq. Kələs. Ba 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 ba. Ayağımın altı var, ama parmağımın düz burasında. Davanıma kimi yanır. İkinci kulağısı mənə.
Ayakkabılarımı çıxar, özün de otur burada, ya burada ya vedrənin üstünde. Dorabı da çıxar, ayağın altında yod kretkası eləyəcəm. Kardeşim, ne tereyim seni? Ne deyirəm deyirsən yodla. Bir kulak aç gör, benim derdim nedir? İnteresli adam seni. Yod, yod, onu bana, senin başka metodun yoktu. Yodumu alırsınız, alın. Almırsınız, benim vaxtım yoxdur, çıxın gedin. Ay kardeş, sen ne tereyimsin? Sen dəlisən, xəstəsən, mən gəlmişəm sənin yanıma muayene. Neye gələn, ne dedirən, üstündə otur. Neyin gülmə Alakılı, mən burada bir saat adam gözləyirəm alayı. Ala, mən doğulanda 6 aylık doğulmuşam ki, heç anama izzet verməyin. Anam məni gözləməsin, gəl qala da. Ay yazık. Ala, gəlim səni bir keylə deşim. Bir dəyə xəstə gəlmir də, bir dəyə xəstə gəlmir ay qardaş. Day yer qalmadı dəyişdim, day metron qabağında qalmadı oturdum. Bir dəyə xəstə gəlmir də. Elə bir ki, məyə qarğıyıblar, məyə qarğış eləyiblər. Otuğun olsa. Deyəm. Surəti halim görən surət. Ay can, ay can. Muğamata bak, muğamata bak. Ay can, ay can. Ah, hələ kimi qulağa sələm, intihası bəlkə xəstədən zatdan olar da. Nəyəm də bu yes kulofkam ömür boyu işləmək də, ömür boyu işləmək. Alo. Kardeşim, sizinle danışan Asqıranda Ağzu Tut Klinikasının baş həkimi Uzman Qılman Hoca 11 metredir. Bəli, buyurun. Harun ağrıyır. Beyin əməliyyatı? Bəli, kardeş, bəli, mən beyin əməliyyatı eləyirəm. Elə siz düzgün ünvana zəng vurmuşsunuz. Kardeşim, bu dəqiqə əlimdə mənim adam beyni yoxdur. Əlimdə qəşəy var, meymun beyni var. İstəyəm meymun beyni qoyum sənə üçün. Qardaşım, düşüncəsi yoxdur, biləm, düşüncəsi yoxdur. İntihası düşüncəsizliklər də eləmir, deyə bu. Bax, qəşəy banan yiyəsən hər gün. Canım səhidsin, bax, düşüncəsizlik eləməyib. Bax, gör, qulaq az, qulaq gör, qardaşım, nə deyib. Bax, taksidə oturub, qıza çay içmək təklifi eləyib, səhər üzür istəməyəsən ən azından. Qardaşım, içki içənsən. Ay, sağ ol. Onsuz da sən içib meymunluq eləmirsən. Elə meymun beyni qoyum, elə meymunluq elə də onsuz da də. Hə, də, o, ayıbdır sən üçün, ayıbdır, o nə söz işlərdir. Ayıbdır, mən özüm xəcələ çəkirəm. Sağ ol, sağ ol, sağ ol, sağ ol. Bu mənə dediyi sözə bax. Mən ömrümdə bir həyatımda ağzımdan söz çıxmayan adam görmək nə dedi? Nə bilim valla. Yazdıqam da, yazdıq, yazdıq, yazdıq. Klinika ara, sənə nə olub ala? Bir dəyə xəstə gəlmir. Anası ilə hər gün danışan təzə gəlinlər kimi nə qədər telefondan danışsın? Nə olub Ayşirin? Xəstələrim də axır nəfəslərində mənə zəng vurub mənlə vidalaşırlar. Halallıq istəyirlər məndən. Qılı, mən də işin olmasın, qanım qaradır. Nühün, nühün. Ara, maşın saxladım yolun ortasındakı gəmi siqaret alın. Şirin, bir dəqiqə deyəm, bir dəqiqə deyəm. Sən siqaret çəkirsən Ayşirin. Ala, yox, mən çəkmirəm. Ala, mənə lazım olan şey ciyərlərdir, mən ona heç vaxt məhv eləmərəm. Ay, sağ ol, hə, o yaxşı eləyirsən. Bu yaxşı oğlan var, bir dənə yaxşı qardaşdır. Hə, hə, hə. Onun üçün gedib alırdım. Ala, heç nə, kitin aşağıda saxladım ki, yolun ortasında, belə. Bəli. Burada yaxşı siqaret satmırlar, gedim oradan alım. Ala, getdim, gəldim, gördüm, maşın yoxdur. Akarsan maşını tır vırıb, atıb yola, düz yolun ortasına. Ay, sağ ol. O yoldan da Bakı-Qazaq yolu avtobuslar keçir. Bəli. Avtobusda maşını salıb qabağına, aparıb düz Krasnovsta kimi, Qazaqa kimi. Uy, anılırsın, Oradan da rəsk girib mafətə, maşını atıb Gürcüstana. Buyur. Buyur, hə. İndi mən Rastomoş qıza söhbətləri 2000 pulum çıxıb. Ay, borc götürmüşəm. Borcum var, da, ayılı, borcum var. Bəli. İndi mən istəyirəm ki, o borcu qaytarmaq üçün. Eyla. Bankdan 2000 pul götürüm. Nə olar, nə olar? Bankı da sənin adıma verim. Başa düşdün, sənin adıma götürüm də pulu, hə, kreditdi. İndi baydan sənə zəng gəlsə, 5 dənə yaxın qohumun nömrəsini istəyəcəyəm. Verərsən. Mənim qohumum var. Mən cəmi cümlətanı 6 dəyə qohumum var. 13-ü ümumiyyətlə telefon işlədir. 3-ün də yazıq kəsib adam, yazıq, yazıq adamlardır. Olan da telefonlarına zəng çatmır. Kontr var, nağarsın. Doğrudan. Sənin canı çox. Ara bir kömək elədə mənə də. Yo, yo, yo. Şirin, özü o maşını var ha. Sən deyən maşını. Mənim rəhmətliyi babam o vaxtı k
200 deyə şirvan verib almışdı. İndi hayf döşən aparıb bu 2000 pul vermək isə. O vaxtdan, bu şirvan şirvan vaxtında da. Əşi, yox, nə şirvan şirvan vaxtı, şirin. Şirvan öləndə almışdı babam o. Hey, sən şirvan təmiz ölmüşdü. Yoxa çıxmışdı. Amma gedək həll eləyə problemimi də. Bildim, mən pulum yoxdur, mən bir xəstə. Salam əleyküm. Salam əleyküm. Qılman həkimsizsiz? Bu gördün şirin tanıdılar. Ma gördün şirin. Reklam necə vacib şeymiş. Qardaşım, mən nömrəmi bu bir gazetin dalından götürmüsüz? Dünən. Klinikada bir dənə qıza çay təklif eləmişəm, gedək çay içək. Əmim qızıdır. Bağışla mənim qardaşım, səhv eləmişəm. Bir də eləncə səhvlər eləmərəm. Üzr istəyirəm. Üzr istəyirəm. Mən çür balalarımın başına. Yox e. Ona vizitka verim, sonra baxıb gəlmişəm də. Bala qırsan, nə oldu bala? Sən ona buna ciyər köçürdən adamsan, həkim adamsan. Nə oldu bala? Sözümün dalında deyəndən ağzı yer. Yaxşı da indi nə olur görmüsən nə deyir? Qardaşım, dinlə, dərdin nədir? Harun ağrıyır. Bax, bax, sən elə gözəl klinikə gəlmişsən, qardaşım. Sən ora-bura getsən, sənin pulu alacaqlar. Bax, mən insaflı adamam. Dərdin dinlə, nə olub? Harun ağrıyır. Canımın ağrısından ölürəm. İçim çalatım qarışıb bir-birinə. Ya buram ağrıyır, ya bura ağrıyır. Bilmirəm haram ağrıyır. Hə. Elə bil ödüm ağrıyır. Ödün ağrıyır? Qardaşım, bax, sən ödün ağrıyırsa, gəl o qəşək kəsək götürək. Axşamlar da qaraciyərim sancır. Kəsək götürək də o da. Apendisim də ağrıyır. Apendisi də kəsək götürək. Ha nə oldu ya onu kəsək, bunu kəsək? Həkimsən də bir dərman elə, çarə elə, nə olub əşəyə kəsək? Qardaşım, mən onu müalicə eləyəcəm, eləməyinə. İntihası gedib onunsa da başqa həkim də o kəsdirəsən də. Elə xeyri məyir, özüm kəsim də o. Yaxşı, ürəyin neçə əməliyyat edirsən? 2000 manata. Niyə elə baha? Ürək vacib orqandır, qardaş. Gələsən ürəkli olasan, gəlsən ürəklə sözlərimi deyəsən. Diyar neçə əməliyyat edirsən? 2000 manata. Ha, o niyə elə baha? Nəkən niyə baha? Ciyər də vacib olmaz, hə? Gir ağciyər olmayasan, qəşən ürəkli olasan, sənin canın çıxır. Sən mədi görünmə, apensit. Kimin nə? Apensit də kimin ürəkdir kimi? Bəli, hə, o da kimin, o da vacib. O da kimin, apensit də vacib orqandır, hə, qardaş? Nə vacib, bir kəsib götürürlə, nə vacib? Nə vaq, mənim qardaşım? Biri özün dağdan atır. O baxıb özünü dağdan atarsa, interesli adamsan, hə? Yox, bir insafsızlıq olar, bu nə qiymətlərdir? Ha, alverə sevirmişsiz, lap, hə? Gizli ki bu. İnteresmə, ya sən qardan götürmürəm bəs sizə. Qulağa şirin, bax. İstəyirdim kiminin bundan çıxardam. Bax, görsən alınmadı. Və nə qayraq, nə tərik. Hala gəl, gedək maşınla məşğul qalmışam. Belə ustada da maşın. Gedək də, gedək də. Gəl, klinikamın qapısını bağlayayım də. Hala gəl də, qaldı qapısı açıq. Alaqılı, mən bu ustanı tanıyıram. Hələ, mənə bax, sən onun üzünü görməmişsən, haradan bilsən ki, o kimdir o? Hələ, görə üzünü görün, baxan kim biləndə, kimdir də. Dalınca düşüb nəyə gəlmişsin? Dedim, ona pulum yoxdur, əməliyyat eləmək istəmirəm, nəyə gəlmişsiniz? Hələ, atam, sənə dalınca düşməmiş ki, biz maşına görə gəlmişik, maşın ustada da burada. Ona görə gəlmişik, qardaşım, bir ağın mən əsəbi idim. Ona görə mən əsəbi olanda biraz ağzımın danışığını bilmirəm. Bağışla, bizim nə qədər elədi xərcimiz? Motor 2000. Motor 2000? Yaxşı, bəs bu karbüratör neçə eləyirsiniz? Elə o da 2000. Və yağını neçə dəyişirsiniz? Elə o da 2000. Və nə oldu o 2000, bu 2000? Nə oldu, hamısı 2000-dir? 2000-dir, ala. Nəyə görə 2000-dir? Xırdala yürək də, nəyə görə 2000-dir? Ala, maşın əsas orqandır, necə xırdala? Maşın əsas orqandır. Ala, bir dəqiqə deyən, ala. Nə var, nə var, qılın, mən bayaq sana qiymət oxudu. İndi sən bizə qiymət oxuyursan. Bu 2000, o 2000. Bu bizdən 6000 pul. Ala, mən sənə 6000 pul verməyəcəm. Ala, üstümə bozarma, ala. Ha, bax ki, 10000. Gördüyün şey lazım idi, 10000. Ala, deyən sən ağcı gəlsən, ala. Bu məndən 10000 ala bilər. Al, görüm, necə alırsan 10000-i. Al, ala. Ala, əlsiz, ala. Əlsiz? Ala, qılın. Bu, vurdu məni. Deyən, ala, mən. Qılın, vurdu məni bu. Adam ayla burda. Adam ayla. Məni vurdu. Sən məni vurdun. Adam ayla. Mən də səni vurdum. Al adama getdi mə. Uzaq vurdu.